Sual verilir ki, evdə olanda namaz qılmağa tənbəllik gəlir. Mənə evdə olanda evdəkilərə qarşı yaxşı rəftar etmirəm. Evdən çıxandan sonra peşmançılıq gəlir. Mənə nəsihət edərdiniz. Yəni, ümumiyyətlə, tənbəllik belə ola bilir. Yəni, insan yaxşı insanlarla, ibadət əhli ilə birgə olanda, yəni həvəsinin artmasına səbəb olur. O ki qaldı, gərək insan rəftarını düzəltsin. Rəftarı düzəltməyə çalışmalıdır. Yəni peşman olması sözsüz ki, yaxşı haldır. Peşman olur, istiğfar edir, bağışlanma diləyir və sonra yenə rəftarını düzəltməyə çalışır. Əgər insanda yəni ixlas olarsa, yəni rəftar düzələcəkdir. Yox, ixlas yoxdursa, onda görürsən ki, insanların yanında rəftar yaxşı olacaq, başqasının yanında yox. Yəni tək qaldığı zaman yəni rəftarı yaxşı olmayacaqdır. Yəni bu da ondan xəbər verir ki, insanın səmimiyyətində problem var. Yəni birisi deyir ki, hansı ki yəni həcc edən insandır və həccin də bir çox əməllərini yəni yerinə yetirən birisi. Və deyir ki, evdə olanda, yəni anam məndən su istədi, yəni o suyu verməkdə məndə tənbəllik yarandı. Yəni elə bil ki, ağır gəldi o suyu vermək. Və sonra düşündüm ki, yəni o qədər etdiyim əməllər, hansı ki həcdə o qədər əziyyətlə əməl etmişəm, onda elə çıxır ki, o əməllər yəni Allah üçün deyildi. Yəni insanlar var, insanlara görə insan görürsən ki, canfəşanlıq göstərir və əməl edir. Amma burada isə yəni bir suyu verməkdə deyir, tənbəllik çəkdim. Deyib, bu da deyir, ondan xəbər verir ki, ixlasda problem. Əgər ixlas olsaydı, Allah üçün olsaydı, əgər o əməli də Allah üçün edibsə, bunda da heç bir tənbəllik çəkməzdi insan. Deməli, insan belə əməllərlə özünü yoxlamalıdır ki, həqiqətən digər əməllərində də ixlaslıdır, yoxsa ixlaslı deyil. Həqiqətən də ixlaslı olan insan, yəni belə heç kəsin görmədiyi yerdə də o əməlləri yaxşı yerinə yetirməyə çalışandır.